Salamlar hər kəsə. Bu günləri biz əməkdaşlarımızı səslərindən tanımağa çalışacağıq. Öncədən onu bildirim ki, arxada kimlərin olduğundan məlumatım yoxdur. Başlayaq. Salam Daşqın bəy. Məncə bu kassir xanımlardan Gülçöhrə xanımdır. Bəli, düzdür. Salam Daşqın bəy. Administrativ heyət Şəhla xanım. Düzdür. Salam Daşqın bəy. Bu Sərəz şöbəsindən Aynur xanım. Düzdür. Səhv eləmirəmsə. Düzdür. Salam Daşqın bəy. Administrativ heyətdən Eşqin müəllim. Bəli, doğrudur. Düzdür. Salam Daşqın bəy. Bir də zəhmət olmasa. Kasada silinmə. Kassir Şəbnəm xanım. Salam Daşqın bəy. Balıq şöbəsi Aynur xanım. Aygün xanım. Ayda, adını səhv dedim. Aygün olmalıdır. Aynur dedim. Aygün xanım. Salam əleykum Daşqın müəllim. Su şöbəsi Talih. Düzdür? Salam Daşqın müəllim, necəsiz? Bəy. Yox, bir Sultan Süleyman. Salam Daşqın müəllim. Su şöbəsi Talih. Doğru. Salam Daşqın bəy. Aa, yox, bunu tam tanımadım. Bir də zəhmət olmasa Salam Daşqın bəy. arxaya baxmaq istəyirəm. Kalbasa şöbəsi. Gastronom şöbəsi Lalə xanım. Bəli, doğrudur. Salam Daşqın müəllim, necəsiz? Gastronom şöbəsi Şəhla xanım. Düz tapdınız, bu qədər idi. Bitdi. Qısa müddətdir bu mağazada olmağıma baxmayaraq əməkdaşlarımızı səslərindən tanıdım. Siz də bizim əməkdaşlarımızı yaxından tanımaq istəyirsinizsə, Arız Life səhifəsini izləyin.